Digər xəbərə keçirəm. Antiterror əməliyyatları zamanı şəhid olan Vüsal Baratoğlu Sumbatzadənin övladı dünyaya gəlib. Bu xoş xəbər dünən sosial mediada paylaşıldı. Balaca Kənanın zəruri xərcləri Yaşat Fondu tərəfindən qarşılanıb. Bu məqsədlə 1000 manat vəsait ananın hesabına köçürüləcək. Dünyaya yeni göz açan körpənin adına isə depozit hesabı açılacaq və 5000 manat vəsait onun hesabına yerləşdiriləcək. Həmin hesaba vəsait fonda edilən iğanələr hesabına toplanmış məbləğdən köçürülür. Şəhidin övladı bu vəsaiti üzərinə mütəmadi toplanan faizləri ilə birlikdə 18 yaşına çatdıqdan sonra hesabından çıxara biləcək. Allah şəhidimizə rəhmət eləsin. Vüsal Sumbatzadə ruhu şad olsun. Övladı dünyaya gəlib. Atasından ömür boyu fəxr eləyəcək. Və biləcək ki, atası eyni zamanda atasının simasında bütün şəhidlərimiz, Azərbaycan xalqının qəhrəman övladları məhz bu ölkənin ayaqda durmasının əsas sütunlarıdır. Canlı qəhrəmanlarımızdır onlar. Heç vaxt ölməyiblər, yaşayacaqlar bu xalqın qəlbində, dərsliklərimizdə, kitablarımızda, filmlərdə. Azərbaycan adı durduqca bu şəhidlərimizdə var olacaq. Ruhu şad olsun şəhidimizin ailəsinə də göz aydınlığı veririk. İnşallah can sağlığı ilə böyüsün. Yaşat fonduna da təşəkkürlər ki, diqqətdən kənarda qoymur.